Buyur, mənim özü təqdim edin. Əkbərov Fuad Mübarizoğlu, Ermənistan qaçqılı, 2-ci qrup Qarabağ, 50. 2-ci qrup daha doğrusu 50. O, nə oldu, sizi kim vurdu bu hala saldı, kimlər tərəfindən? Abşeron rayon icra hakimiyyətinin qoçuları. 15-18 nəfər sayda, başında baba olmaqla, ən əsası polisin gözlərinin qarşısında bu hadisə baş verdi. Niyə baş verməyinin səbəbi də ondan ibarətdir ki, razılaşmalısınız. Mən sizə bunlara cavab verdim, mənim əlimdə puça var, dövlətim verdiyi puça. Bunlar əhəmiyyət qoymadan 15 nəfər, 10 nəfəri, 8 nəfəri hamısı məni bu hala salıb, evimi bu vəziyyətə salıblar. Mən etiraz əlaməti olaraq etiraz edirəm. Etirazı mən necə edə bilərəm? Etirazı onunla edə bilərəm ki, bu mənim mənzilimdir, şəxsi mülkümdür. Burada mən benzin töküb, sizin gözlərinizin qabağında yandıra bilərəm. Etirazımı belə edə bilərəm. Başqa cür necə edə bilərəm? 3 gün vaxt verirəm. Müvafiq orqanlar mənim səsimə cavab verməsə, yəqin başqa yollara əlatıb. Onlar hər kəsin gözünü, sizin jurnalistlərin gözünün qarşısında özümə qəsd edəcəm. Mən belə quruluşu sevmirəm. Mən korrupsiya yox deyirəm. Bunlarsa korrupsionerlərdir. Korrupsiya mənim günahım nədir? Mən necə pul verə bilərəm? Mən 214 manat sizdən pensiya pulu alıram. Yəni sizdən pul istədilər? Əlbəttə pul istədilər. Əlbəttə pul istədilər. Abşeron rayon icra hakimiyyəti İradə Gülməmmədovanın qoçuları deyək. Bunu hər kəs deyək. Məni tanıyanlar, məni bilənlər, hamısı bilir ki, mən necə aktiv bir vətəndaş olmuşam. Təxminən saat neçə dəqiqə bundan əvvəl olub? Bu, ardıca 12-1 radələrində baş verdi. Bu, mənim hüquqi sənədim, çıxarışım. Hamısı əlimdə, tex pasportum çıxarışım. Buyurun, baxa bilərsiniz. Bütün dövlətin bütün sənədləri mənim əlimdədir. Xahiş edirəm. Yandırırsınız? Fuad! Kardeşi, niye yandırdınız? Bu etiraz əlaməti. Etiraz edirəm. Korrupsiya yox deyirəm. Belə vətəndaşlığa yox deyirəm. 3 gün ərzində mənim səsimə səs verməsələr, Cənab Prezident, sizə müraciət edirəm. Səsimə səs verməsən, özümü bu qaz turbasına asacağım.